Çıxış edir Esma Nur 8, Nağara rəqsi. Bayrak sanki hər yana imza attı ordumu. Vətən qarşına bizi. Vətən, vətən, can vətən, sinən oldu dan vətən, qurban olun mən adlarına. Təşəkkürümü bildirirəm.
Ali Başkomandanımızın hamleyen ordumuzun vatanımızın inşahı namına her bir işler görmüştür. Ona göre bugünlere bir daha tebrik edilen bizim sevdiğimiz vatan namına. Azərbaycan mənim ana vətənim, igidlərin saya gəlib sayılmaz, tarixinə ad salıblar. Gözəl sözlərinizə görə təşəkkür edirik. Thank you.
layiqli, dövlətə layiqli övlad yetişməsinə doğrudan da kömək edir, dəstək olur. Mən xatırlatma vermək istəyirəm ki, dünənki gün, yəni Zəfər günü, şanlı tariximiz olan Zəfər günündə Əsmanur Uşaq Bağçası saray masazı və Xudaman şəhərində bayraq aksiyası yəni keçirdi. 10 minə yaxın bayraq dağıdıldı. Bayrağımızı sevək, tanıyaq aksiyası. Böyük həvəslə və gözəl tanıtım layihəsi ilə İlahi xanımın layihəsi olan gözəl belə deyim, yekunlaşdı və bugünkü tədbirimiz həmən o zəfər tariximiz olan şanlı zəfər günümüzün silsilə tədbirlərinə aiddir. Xatırlatma vermək istərdim ki, baxçamızın hər bir filialında bu tədbirlər silsilə şəklində davam etdirilir. Və bugünkü bu gözəl məkanda Xırdalan şəhər mədəniyyət evində yaradılan şəraitə görə rayon rəhbərliyinə inkişaf mərkəzi, Təhlis İnkişaf Mərkəzi rəhbərliyi tərəfindən sünnətdarımızı bildiririk. Və inanıram ki, Əsmənur adından göründüyü kimi həmşə nur satacaq və gələcəyimiz, sabahımız olan bütün körpələrimiz inşallah dövlətə, xalqa layiqli övladlar olacaq. İlahi xanım, siz başda olmaqla baxca kollektivini, bugünkü bu zəhmət çəkən əziz müəllimlərimizi təbrik edirəm. Çünki qısa bir vaxtda bu iki tədbiri bir ərsəyə gətirmək, buna hazırlaşmaq özü də böyük bir igidlikdir. Və tədbirimizdə iştirakçılar olan Təhsil Nazirliyinin əməkdaşlarına, partiya rəhbərlərinə, o cümlədən
qazilərimizə, hörmətli valideynlərimizə, müəllimlərimizin hamısına tədbirimizdə iştirakına görə öz minnətdarlığımızı bildiririk. 44 gündə oradan da müharibə, vətən müharibəsi bir daha bizim birliyimizi, bir dəfə bizim yumruq kütləki birləşməyimizin belə deyim, əyanı sübutu oldu, bütün dünyaya səs saldıq. Axır ki, 30 ilə yaxın işğal altında olan torpaqlarımız mənfur düşmənlərdən azad olundu. Dəmir yumruq əməliyyatı doğrudan da Ali Baş Komandanın rəhbərliyi ilə Azərbaycan ordusunun, Azərbaycan zabitinin, Azərbaycan könüllülərinin birlik rəmzinə çevrilərək üç rəngli o gözəl bayrağımızı, necə ki bu günləri o bayrağın günün qeyd edirik, bayrağımızın orada dalğalanmasına səbəb oldu. Xalq iqtidar birliyini gördük ki, doğrudan da məmur fəhlə sinifinin birliyini gördük, o yumruğu bayaq İlahə xanım qeyd edilən çıxışda biz 250 yaxın Şah İsmail Xətaydan bura heç bir torpaq almaq yox, itirmək uğrunda gedirdik bu yolları. Bizim nəslimiz elə bir, bizim həmyaşlılarımız elə bir zamana düşdü ki, doğrudan da bu tarixdə biz ancaq itirə-itirə gedirdik. Şükürlər olsun ki, Şah İsmail Xətaydan sonra Müzəffər Sərkərdəmiz, Ali Baş Komandanımız İlham Əliyev cənablarının həm daxili, həm xarici siyasəti nəticəsində torpaqlarımız azad olundu və bundan sonra da siyasi belə deyim, gedişlərlə inşallah bütün Azərbaycan, böyük Azərbaycan olacaq, biz buna inanırıq və yenə qayıdaq mövzumuza, Əsmənur həm Zəfər günün, həm Bayraq günün mübarək olsun. Bütün uşaqlarınıza təşəkkür edirik, əziyyət çəkdilər, amma çox gözəl çıxış hazırladılar, dəyərli izləyicilərimizə qonaq çox təşəkkür edirik, valideynlərimizə, izləyicilərimizə, tamaşaçılarımıza çox sağ olun ki, bizim bu uşaqların əziyyətini bitirməliyiz. Təşəkkür edirik. Çox sağ olun, əziz tədbir iştirakçıları. Hər birinizə çox sağ ol deyirəm. Əziyyət çəkdiniz, gəldiniz, vaxtınızı, zamanınızı bizimlə keçirdiniz. Hər bir Azərbaycanlının canını çox böyük sevgi ilə, sevinclə, fərəh hissi ilə izlədim. Mənə gəlir ki, hər biriniz bunu yaşadı. Və bu əlindən gələnləri etsinlər və tanınmışlar olsunlar. Çox sağ olun ki, bizi bizimlə keçirdiniz. Thank you.